Ateşler Dağlık Karabağ'da 1994 yılında ateşkes hakkında imzalandıktan beri en şiddetli dövüşleridir. Afyon dövüşleri gençler için kahramanlık bilmektir. 2016 yılda Afyon'un 1'inden 6'sına kadar cephe hattında baş vermiş tokuşmalar neticesinde Azerbaycan Silahlı Qüvvələrinin 90 hərbi qulluqçusu həlak olub. Həlak olanlardan 52 nəfəri əsgər, 10-u müddətdən artıq hərbi qulluqçusu, 10-u da 10-u gizir, 21 nəfəri isə zabirdir. Onlar böyük qəhrəmanlıqlar göstərib vətən uğrunda şəhid olublar. Döyüşdə qələbə nəticəsində Tərtər rayonunun Modagiz, Cəbrayil rayonunun Gözlük Mərdanlı, Zərətəbi Yüksəkli, Tərtər rayonunun Talış Gəndir və bir neçə kəndlər düşməndən azad olunmuşdur. Aprel döyüşləri 2016-cı il aprelin 1-də 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələrinin Dağlıq Qarabağ uğrunda baş vermiş hərbi münaqişəsidir. Buna eyni zamanda 4 günlük müharibə də deyirlər. Döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş, bir çox yüksəkliklər, kəndlər düşməndən azad olunmuşdur. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər. Əyninə, qanından bir köynək giyib, düşmənin yolunu kəsdi şəhidlər.